Azerbaycan halkı üçün bugün çok her şey çok doğma bir gün. On nefer. On nefer. Harda yazıldı on nefer? Bir nefer, iki nefer görürüz. Harda yazıldı. Beni kelemeyinler. Bravo. Bravo. Bir tane ise beni. Yaşlarım abi. Aman yaşında bana. Kelemeyin. Kelemeyin. On nefer. Harda yazıldı. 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 Allah'ım canlı şapı cesadan mı? Allah'ım cesadan mı? Allah'ım cesadan mı? Osman. Biraz sakin olun. Biraz sakin olun. Kim sana bununla karşılık? Gözlüyün. Gözlüyün. Aç şu adam. Gözlüyün. Gözlüyün. Yaxşı mı bu? Maskanı tanfak. Maskanı tanfak. Bir daha maskanı. Açık havada mənə maskanı. Cüddə şaşında diyormuş. Mən açık havada. Deyirəm ki. Toyda benim şey. Açı. Görürsən kurban. Bir dəqiqə. Kışkırma mənim. Maskanı. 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 Hansı qan. Maskanı da. Açık havada yok belə qan. Hansı qan. Hansı qan. Biz her il bura gəlirik. Her il iki dəfə ən azı yanvar ayının 31-də Böyük Məhəmməd Əmir Rəsulzadənin doğum günü və may ayının 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaranması günündə biz Böyük Məhəmməd Əmir Rəsulzadənin abidəsini yad etdik. Orada polis qarşıdurması zamanı jurnalistlərə də öz fikirlərimizi dedik və Rəsulzadə haqqında bölgəyimizi çatdırdı. Məhəmməd Əmir Rəsulzadə Azərbaycan tarixinin ən nəhəng bir şəxsiyyətidir. 70 illik komünist rejimi Rəsulzadənin adını tarixdən silə bilməyibsə, indiki rejim də, Əliyev rejimi də Rəsulzadənin adını tarixdən silə bilməz. Rəsulzadə sevgisini Azərbaycan xalqının ürəyindən qaldıra bilməz. Məhəmməd Əmir Rəsulzadəyə heykəl qoyulmaması, onun əsərlərinin təbliğ olunmaması, Məhəmməd Əmir Rəsulzadənin ideoloji siyasi xəttinə zidd olan bir siyasətin yeridilməsi heç də Məhəmməd Əmir Rəsulzadənin onun ideyalarının həyata keçməsinin əbədi olaraq qarşısının alınması demək olmayacaq. Məhəmməd Əmir Rəsulzadə ideyaları qalib gələcək. Biz bu ideyaları yaşadırıq. Əbülfəz Elçin bəyin rəhbərliyi altında əsrin sonunda məhz Məhəmməd Əmir Rəsulzadənin rəhbərliyi altında əsrin əvvəlində qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti Demokratik Respublikamız bərpa edildi. İndi də Rəsulzadə Elçi bəy yolunun davamçıları, Müsavat Partiyası, Azərbaycanda olan digər demokratik qüvvələr, Azərbaycanda ərazisi bütöv olan, hüquqi bir dövlət olan, azad bir cəmiyyət olan bir dövlət yaratmağa çalışırlar. Çünki elə Məhəmməd Əmir Rəsulzadənin qurduğu cümhuriyyət belə bir cümhuriyyət idi. Bu cümhuriyyətin dəyəri təkcə onda deyildi ki, Cənubi Qafqazın əksər ərazilərini, 114 min kvadrat kilometr ərazini əhatə edən bir Azərbaycan dövləti yaranmışdı. Yəni bu dövlət həm də ona görə əhəmiyyətli idi, ona görə tarixidir, ona görə unudulmazdır, ona görə əbədidir ki, o dövlət həm də demokratik bir dövlət idi. 20-ci əsrin əvvəllərində dünyanın çox az ölkələrində demokratik dövlətlər var idi və bu dövlətlərdən biri də Azərbaycan dövləti, Azərbaycan Xalq Cümhuriyyəti idi ki, onu Rəsulzadənin rəhbərliyi altında Müsavat Partiyasının təşkilatçılığı ilə Azərbaycan xalqı öz iradəsi ilə yaratmışdı və biz bu dövləti bərpa etmək uğrunda mübarizə aparırıq. Yolumuz Rəsulzadə İlki bəy yoludur. Yolumuz Azərbaycanda ərazisi bütöv olan, hüquqi dövlət, demokratik cəmiyyəti olan bir
firavan Azərbaycan yaratmaqdır və bu yolda biz hökmən uğur qazanacağıq, qalib gələcəyik. Sınavınızı fürsətdən istifadə edərək bütün 50 milyonluq Azərbaycan xalqını, Şimali Azərbaycan, Cənubi Azərbaycan və dünyanın hər yerində yaşayan dünya Azərbaycanlılarını Böyük Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 138 illiyi münasibəti ilə ürəkdən təbrik edirəm. Var olun. Sağ olun. Arif bəy, yenə gördük sizə polis deyəsən təzyiq oldu, parçalanma oldu. Bax da bir bəli, biz əvvəlcədən nəzərə alaraq ki, polis bura gəlməyimizə maneçilik törədir. Biz cəmi 50 nəfər təxminən adamla gəlmişdik. 50-60 nəfərlə burada Rəsulzadənin abidəsini ziyarət etmək, onun yaxınlarının məzarlarını ziyarət etmək niyyətimiz vardı. Ancaq hakimiyyət hətta bu 50 nəfərlik müsahib partiyasının qrupuna da dözümsüzlük göstərib, bizim bura 10-10 keçməli olduğumuzu bildirdi. Bu da tamamilə qanuna ziddir. Yəni, heç bir qanunda pandemiya ilə əlaqədar müəyyən olunmuş normalarda açıq havada 10 nəfərlik qruplarla hərəkət etməyin zəruriyyəti haqqında heç nə yoxdur. Hətta biz onların diqqətinə çatdırdıq. 150 nəfərin iştirakı ilə qapalı məkanda toy məclisi keçirtməyə icazə varsa, nədən 50 nəfərlik bir qrupun məsafə saxlamaq şərti ilə açıq havada tədbir keçirmək səlahiyyəti olmasın? Həm də onu nəzərə alaq ki, Azərbaycanda müəyyən dövlət tədbirləri olanda, hətta idman tədbirləri olanda, bəzən minlərlə, bəzən 10 minlərlə adamın stadionlara yığışması, başqa-başqa tədbirlərdə iştirak etməsi halları olduğu halda, İstər 20 yanvar günlərində, istər Xocalı abidəsi ziyarəti zamanı, istər buraya Rəsulzadənin məzarı önünə, Rəsulzadənin abidəsi önünə gəldiyimiz məqamlarda hakimiyyət daim bizim üçün problemlər yaradır. Yəni bu təkcə Rəsulzadəyə hörmətsizlik, Rəsulzadənin ideoloji siyasi sisteminə hörmətsizlik yox, həm də bugünkü hakimiyyətə müxalifətdə olan qüvvələrin bir yerə toplanmasının qarşısını almaq, ölkədə hətta bu qədər məhdud olan sərbəst toplaşma azadlığını bir qədər də məhdudlaşdırmaq. Yəni, məqsəd bundan ibarət. Çox sağ olun. Buyurun, sağ olun. Doğrudan da çox böyük bir bayramdır. Məhəmməd Əmin Rəsulzadə Novxanı kəndində anadan olub. Bu kəndin ən hörmətli şəxsiyyətlərindən biri olubdur. Amma bugün Rəsulzadəni bütün Azərbaycan, bütün Türk dünyası və bütün demokratik dünya ictimaiyyəti tanıyır, bilir və dəyərləndirir. Bugün təkcə Bakıda deyil, Azərbaycanımızın müxtəlif görüşələrində və mən əminəm ki, Güney Azərbaycanda da Rəsulzadənin doğum günü qeyd olunur. Bugün Ankarada Məhəmməd Əmin Rəsulzadənin müqəddəs məzarının olduğu məkanda onun qurduğu Azərbaycan Kültür Dərnəyi başda olmaqla, hörmətli Cəmil Ünal başda olmaqla bizim böyüklərimiz, ağsaqqallarımız, dostlarımız da bu məzarı ziyarət edirlər və ürək sözlərini orada deyirlər. Əminəm ki, dünyanın müxtəlif mərkəzlərində də Rəsulzadənin qədrin qiymətini bilən, müsahibatçılığın qiymətini bilən insanlar bir araya gələrək bu günü bayram kimi qeyd edirlər. Və bu da təsadüfi deyil. Çünki Azərbaycanda bir qədər əvvəl də söylədiyimiz kimi, yaxşı nə varsa, uğurlu nə varsa son əsrlərdə müasir Azərbaycan müasir tarixində hamısı Məhəmməd Əmin Rəsulzadənin adı ilə, onun ideyalları ilə bağlıdır, müsahibatçılıqla bağlıdır, Rəsulzadə Elçi Bəy yolu ilə bağlıdır. Və hakimiyyət bugün göstərdiyi münasibəti uzun illərdir ki, bu münasibəti göstərir. Ancaq bunun heç bir faydası yoxdur. Tarix göstərir ki, böyük şəxsiyyətlərin heykəli xalqların, insanların ürəyində, qəlbində, təfəkküründə, şuurunda, yer alanda əbədi olur. Bu son hadisələrdə, Qazaxıstan hadisəsində bir daha gördünüz ki, ən böyük diktatorların, ən böyük müdrik sayılan adamların belə heykəlləri xalqın ürəyində olmadığı üçün, xalqın şuurunda olmadığı üçün bir hadisədə görürsən ki, darmadan edilib gedir. Amma Rəsulzadə kimi, Elçi bəy kimi böyük şəxsiyyətlərin heykəlləri xalqımızın ürəyindədir, şuurundadır. Daim belə olur və daim də belə olacaq. Azərbaycanın da bir qədər əvvəl dediyimiz kimi gələcəyi də, keçmişi olduğu kimi gələcəyi də bu dəyərlərə bağlıdır. Uğur qazanmaq istəyən qüvvə bu dəyərlərə sayğı ilə yanaşmalıdır. Bu dəyərlərin əsasında hərəkət eləməlidir. Rəsulzadə Elçi bəy yoluna uyğun şəkildə addımlar atmalıdır. Uğur da bu yolda olacaq, qələbə də bu yolda olacaq. Bu yola sayğısızlıq göstərmək istəyənlərsə öz xalqları ilə əvvəl-axır qarşı-qarşıya gəlmiş olacaqlar və çox ciddi bir uğursuzluğa düçar olacaqlar.
Biz yolumuzu devam edeceğiz. Dediğim gibi bu yol Rəssadənin yoludur, Rəssad elçivə yoludur, müsavat yoludur, müsavatçılık yoludur. Ve ben bu yolda ordular qələbələrimizin devam edeceğini tam eminim. Bir daha bayramımızı təbrik edirəm ve sizin simanızı. Azərbaycan Milliyyətçi Demokrat Partiyasının sədri, partiyanın üzvləri, mən Qələndər Muxtarlı sədri olarak ve partiyamızın fəalları, bir kısmı da o tarafta dayanıblar. Bugün Azərbaycan xalqının tarixi taliyində, müqəddəratında müstəsna rol oynayan böyük öndər, böyük yol adamı Məhəmməd Əmin Rəssadənin doğum günü ilə əlaqədar olaraq ziyarətə gəlmişik. Biz hesab edirik ki, Məhəmməd Əmin Rəssadə Azərbaycan dövlətçiliyinin Rus işğalından sonra bərpası istiqamətində ən böyük mücadiləni verən adamlardan biridir, liderlərdən biridir, liderdir. Və bugünkü Azərbaycan Respublikasının mövcudluğu, bugünkü Azərbaycan Respublikasının ayaqda durması, Azərbaycan xalqının tarixi taleyi və ümumiyyətlə Azərbaycan xalqının özünün mövcud olub, bax, bu yurda, bu vətənə sahib olmasının başında duran ən böyük adamlardan, fikir adamlarından biri Rəssadədir. Biz Rəssadə ilə fəxr edirik. Biz hesab edirik ki, milli lider, milli öndər kimi Rəssadə 20-ci əsrdə xalqımızın taleyində ən böyük rol oynayan şəxsiyyətlərdən biridir. Məfkürə adamıdır, fikir adamıdır və Azərbaycan dövlətçinin ideoloqudur. Azərbaycan siyasi dövlət təfəkkürünün, dövlət düşüncəsinin memarıdır. Ona Allahdan rəhmət diləyirik və onu biz millətçilər olaraq, Azərbaycan millətçi camiyası olaraq bəyan edirik ki, ruhu şad olsun və bu dövlət neçə ki biz ayaqdayıq, neçə ki biz millətçilər varıq. Bu ideyalar, onun qoyduğu yol, onun qoyduğu irs, böyük yol adamının milli məfkura üçün irəli sürdüyü fikir və ideologiya hər zaman yaşayacaqdır, Rəssadə qəlbimizdədir və həmişə əziz tutulacaqdır. Bu qədər. Çox təəssüf. Bu dövləti quran şəxsə bu münasibət yaraşmaz. Əlbəttə, biz hamımız fərqindəyik ki, ölkədə pandemiya var, qaydalara da əməl edirik. Görürsünüz, ancaq rəhbərlikdən 10 nəfərlə getməklə dövlət tutmuşuq. Amma bu şəkildə burada böyük bir polis belə iştirakı təmin eləmək, adamlara müdaxil eləmək, Rəsulzadə irsinə, özünə hörmətsizlikdir. Yaraşan hərəkət deyil. Biz yeni ildə 100 minlərlə azərbaycanlının şəhərin mərkəzində maniyyəsiz toplaşdığına hamımız şahid olduq. Nə deməyər, o zaman pandemiya yox idi, o zaman ləğv olunmuşdu COVID-19. Yoxsa yeni il axşamı tutmuruq. Ona görə də hesab edirəm ki, bütün Azərbaycan şahiddir ki, çox xoşa gəlməz bir iş aparır Azərbaycan hakimiyyəti. Rəsulzadədən nə istəyirlər, mənə başa düşmək çox çətindir. Rəsulzadənin qurduğu dövlətə rəhbərlik edir. Onun hesabına milyarder olduq, onun hesabına Azərbaycan yaşayır, onun hesabına Azərbaycan var. Ona görə də hesab edirəm ki, bu səhv siyasətdir. Əslində, bugün xüsusilə Azərbaycan istiqlali sınağa çəkilən məqamda Rəsulzadənin ətrafında millət səfərbər olmalıdır və hakimiyyət də bundan məmnun olmalıdır ki, istiqlal ideyasının ətrafında azərbaycanlılar birləşir. Ona görə də bu cılız hərəkətdir, bir mənalı şəkildə. İldən ilə təkrarlanır. Baxın, indi Xocalının il dönümü gələcək, orada da eləyəcəklər bunu. 20 yanvarda eləyirlər. Rəsulzadə ilə bağlı ucqar bir kənd yeridir bura. Şəhərdən nə qədər uzaq məsafədədir. Burada bu vəziyyəti yaratmağın, yolları bağlamağın, insanlara müdaxilə etməyin mənası nədən ibarətdir? Kimsə bunun bir rasional əsasını deyə bilərmi? Yoxdur heç bir rasional əsası. Siyasi qısqancılıqdır, cümhuriyyət ideyalarına qarşı qısqancılıqdır. Rəsulzadəni bu gün də hələ özünə rəqib görənlərin qısqancılığıdır. Çox təəssüf edirəm. Gedə bilərik bir. Hərəkət
Azərbaycan dövlətinin qurucu ilk başçısı banisi Məhəmməd Əmin Rəsulzadənin doğum günüdür. Böyük bir gündür. Nə xoşbəxtdir ki, bizim tariximizə belə bir gerçək vətənpərvər, təpədən dırnağa qədər milli, mübarizə əzimli, özünü, həyatını Azərbaycana həsr etmiş bir siyasi xadimimiz, dövlət xadimimiz olub tariximizdə. Və çox təəssüf ki, Məhəmməd Əmin Rəsulzadənin cəfasını çəkib vurduğu bu dövlətə bugün rəhbərlik eləyənlər onun doğum gününü dövlət səviyyəsində qeyd etmirlər. Ona qarşı bugün də biganəlik davam edir. Onun heykəllərini, büstlərini hər yerdən götürürlər. Adını silməyə çalışırlar. Hətta ora qədər cılızlıq etdilər ki, onun haqqında sənədli filmi də dövlət televiziyasından nümayiş etdirmədilər. Bir halda ki, onun qurduğu dövlətə rəhbərlik eləyənlər ona bu gündə siyasi qısqancılıqla yanaşır. Deməli, artıq millətimizin borcudur ki, ona sahib çıxsın. Və çox yaxşı haldır ki, min şükür ki, xalqımız qədir biləndir. Xalqımız bilir ki, Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın böyüdüb başa çatdırdığı ən böyük siyasi xadim, ən böyük Azərbaycanlıdır. Məhəmməd Əmin Rəsulzadə millətimiz üçün simvoldur. Mübarizənin simvoludur. İstiqlalın simvoludur. Azərbaycanı təmənnasız sevməyin simvoludur. Azərbaycan üçün yaşayıb Azərbaycan üçün ölməyin simvoludur. Mümkün olmayanları mümkün etməyin simvoludur. Məhəmməd Əmin Rəsulzadə fədakarlıq nümunəsidir, örnəkdir. Məhəmməd Əmin Rəsulzadə nəyi qurban vermədi bu millət üçün? Bütün həyatını Azərbaycan üçün yaşadı. Oğlunu bu yolda güllələdilər. Qızı, körpə nəvəsi Sibir sürgünündə acından və soyuqdan həyatını itirdi. Anasını, həyat yoldaşını Sibir sürgünlərində itirdi. Kimi qurban vermədi bu millət üçün? Nəyi qurban vermədi bu millət üçün? Həyatının tam yarısını 36 il mühacirətdə daimi təqib altında yaşadı. Məhəmməd Əmin Rəsulzadə həbs və ölüm təhlükəsi altında yaşadı. Həbsdə olanda belə dönməzliyin nümunəsini yaradıb, bu gündə Azərbaycan tarixi muzeyində saxlanan o milli bayrağımızı ölüm təhlükəsi altında bədəninə sarıyaraq qoruyub saxladı bizlərə. Və bir gündə Azərbaycana inamını itirmədi. Azərbaycanın müstəqil olacağına heç vaxt inamını itirmədi. Məhəmməd Əmin Rəsulzadə heç zaman əbədi hakimiyyət aşiq olmadı. Nə əbədi? Heç hakimiyyət aşiq olmadı. Əslində, Azərbaycan istiqlalını elan etmiş Milli Şuranın sədri idi. Azərbaycan parlamentindəki ən böyük fraksiyanın rəhbəri idi. Hökumət başçısı ola bilərdi. İstəmədi. Ailəsinə, doğmalarına milyardlar oğurlayıb saxlamağı düşünmədi. Hər şeydən imtina elədi. Bütün həyatını kasıb və təvəzzükar yaşadı. Məhrumiyyət içində yaşadı. Və qədir bilən xalqımız nə etdi? Onu yüz minlərin, milyonların təmənnasız sevgisi ilə millətimizin ən zənginə çevirdi. Məhəmməd Əmin Rəsulzadə bütün ailəsini, doğmasını bu yolda qurban verdi və qədir bilən xalqımız nə etdi? Yüz minlərlə azərbaycanlı ona təmənnasız əsil eşqlə övladlıq etdi, doğmalıq etdi. Bu günləri heç kimin Rəsulzadə qədər doğmaları yoxdur. Bütün Azərbaycan xalqının, bütün istiqlal sevərlərin, bütün azadlıq, hürriyyət sevərlərin doğmasıdır Rəsulzadə.
Məhəmməd Əmin Rəsulzadə təkcə bizim şərəfli keçmişimiz deyil. Biz onu təkcə Azərbaycan dövləti üçün xidmətlərinə görə sevmirik. Məhəmməd Əmin Rəsulzadə bu gün də aktualdır. Çünki o millətimizə nə verirdisə, onun hamısını millətimizin əlindən almaq istəyirlər. Baxın, yenidən imperiya pərəst qüvvələr çıxıb ortalığa. Yenidən Azərbaycanın müstəqilliyinə diş qıcıdırlar. Yenidən istiqlal önəmli olub bu millət üçün. Müstəqilliyin 30 il keçəndən sonra da o müstəqilliyi bizim əlimizdən almaq istəyənlər var. Rəsulzadə bu millətə azadlıq, hürriyyət verirdi. Azadlıqlarımızı əlimizdən alırlar. Azadlıqlar çeynənir. Rəsulzadə ədalət verirdi bu millətə. Ədalət tapdalanır bu ölkədə. Bütün azadlıqlar, parlamentarizm, çox partiyalı sistem, cümhuriyyətin bütün prinsipləri ayaqlanır. Rəsulzadə bizim üçün cümhuriyyətin banisidir. Demokratik cümhuriyyət qurmanın nümunəsidir. Amma bu gün onun qurduğu cümhuriyyətdən yalnız adı qalıb. Yalnız adımız respublikadır bizim. Mahiyyətcə Azərbaycanda Rəsulzadənin qurduğu dövlətin, cümhuriyyətin tam əksi, 180 dərəcə əksi ailə hakimiyyəti formalaşıb. Bir halda ki, istiqlalımız təhlükə altında, azadlıqlarımız çeynənir. Bir halda ki, cümhuriyyətin adı var, əslində mahiyyətdə ailə hakimiyyəti var. Deməli, Rəsulzadənin ətrafında yenidən birləşmək, yenidən təşkilatlanmaq lazımdır. O bir nəhəngdir, onunla hər zaman vuruşdular. Baxmayaraq ki, o heç kimlə vuruşmaq istəmədi. O xalqını təmənnasız sevdi və yalnız xalqını sevdiyinə görə onunla düşmənçilik elədilər. Böyük imperiyalar onunla düşmənçilik elədilər və məğlub oldular, tarixin zibilliyindədilər. Bu gündə onunla mübarizə aparanlar heç şübhəsiz ki, tarixin zibilliyində öz qismətlərini tapacaqlar. Amma Rəsulzadə hər zaman yaşayacaq və bizi növbəti mərhələlərə səfərbər eləyəcək. Və bu günləri əminliklə deyirəm ki, Azərbaycanda yetər artıq şah qanun olmasın, qanun şah olsun deyənlər, Azərbaycanda azadlıq olsun, ədalət olsun, Azərbaycan xalqı öz sərvətlərinə sahib olsun, Azərbaycanda cümhuriyyət bərpa olsun deyənlər və nəhayət Azərbaycanda ədalət günəşinin bir gün parlayacağına heç şübhə etməyənlər yenidən Rəsulzadə yolunda, Rəsulzadə irsində, onun ətrafında, onun adının ətrafında birləşəcəklər və yenidən Azərbaycan Cumhuriyyəti üçüncü dəfə bərqərar olacaq, bu dəfə əbədiyyən var olacaq və bu böyük milli öndərimizin ruhu o zaman şad olacaq. Allah rəhmət eləsin. Onun sözü ilə bir daha təkrar edirik. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Allah rəhmət eləsin. Bəli, keçə bilən bir tərəfə. Tam canlıdaydı çünki.